Hal-hazırda kənd təsərrüfatının taxıl zəmilərində qızğın işlər davam etdirilir. Qeyd edək ki, Tovuz rayonunda artıq bir neçə hektar ərazidə taxıl biçimi başa çatıb. Tovuz və Şəmkir rayonlarında taxıl biçini kampaniyası davam edir. Tovuz rayonunda torpaq mülkiyyətçiləri cari ilin məhsulu üçün 17.464 hektarda taxıl, o cümlədən 15.750 hektarda buğda, 1.714 hektarda arpa yetişdirib. Məhsuldarlığımız arpa sahəsində 26.2 sentner olur. Buğda sahəsində 32.3, 32.4 sentnerə yaxın məhsul istehsal olunur. Şəmkir rayonunda torpaq mülkiyyətçiləri cari ili məhsulu üçün 14.131 hektarda taxıl, o cümlədən 8.756 hektarda buğda, 5.195 hektarda arpa, 180 hektarda isə vələmir yetişdirib. Aqrolizing Açıq Səhimdar Cəmiyyətinin Şəkir Regional Nümayəndəliyinin direktoru Azər Əliyevin sözlərinə görə, Şəmkir rayonunda biçin kampaniyası 45 ədə taxıl biçən kombayn, habelə xeyli sayda küləş presləyən, taxıl təmizləyən, nəqliyyat vasitəsi, qoşqu və digər texnika cəlb olunub. Biz belə hesab edirik ki, yaxın müddətə qalan sahələrdə biçilib məhsul istehsalçılarına təhvil veriləcəkdir. Azər Əliyev taxıl sahələrində sahələrin suvarılması məqsədi ilə düzəldilmiş dərin arxların, sahələrdə olan iri həcmli daşların olması səbəbindən tez-tez kombaynlar avadanlıqlarının xarab olmasına səbəb olduğunu deyib və qeyd edib ki, bu cür hallar kombaynlara ciddi ziyanlıq verməklə yanaşı, taxıl biçininin gecikməsinə səbəb olur. Bütün rayonlarda bizim nümayəndələrimiz bu məsələnin əlaqədar məhsul istehsalçılarını həmişə bilgiləndirirlər. Taxıl biçini vaxtı başımıza gələn cürbəcür problemlər barəsində onlara məlumatlar veririk. Hazırda Şəmkir rayonunda 1330 hektar buğda, 2631 hektar arpa biçilib. Buğdanın ümumi məhsuldarlığı 33.2 sentner, arpanın ümumi məhsuldarlığı isə 30.8 sentner təşkil edib. Elvin Qudrətov, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.